Nannadovun təşəbbüsü ilə bizə bu yollar çəkilir. Yollarımız təmir olunur. Bax, bilirin. Yollarımız tam təmir olunur. Ya bizim keçmiş deputatımız İqbal Nannadovun təşəbbüsü ilə bizim yollarımıza ya təmir edirlər. Bu keçmiş sabit deputatımız İqbal Nannadovun təşəbbüsüdür. Bir verin. Bu bizim keçmiş deputatımızın təşəbbüsü, İqbal Məmmədovun təşəbbüsü. Bu maşın bizim yollarımıza qrabil tökür. Ya daşlar və parçalardan zaddan gətirib tökür ki, ya yollarımızı təmir eləyirlər. Bir verin. Bu budur.